eyni zamanda Rıza bəyin bu gün məhkəməsindədir. Bununla əlaqədar hansı bir hüquqi yollara başvurmuşsunuz? Ya Avropa təşkilatlarına hər bir müraciətiniz olubdu? Hansı bir işlər görürsünüz? Bu barədə bir məlumat verərdiniz. Çox sağ olun. Hər bir hüquq müdafiə təşkilatının öz strategiyası və taktikası var və daimi görülən iş var. Yəni, bu adi görülən işlərdən biridir. Adi qaydada necə ki, biz hansı təşkilatları göndəririk? Demək olar ki, bütün tanıdığımız hüquq müdafiə təşkilatlarına göndərilir, beynəlxalq rəyindəyik. Qaldı Rıza Səfərsoy məhkəməsinə. Hər bir cinayət və yaxud inzibati təqib həm ədalətli, həm haqlı, həm qanunlu olmalıdır. Rıza bəyin həbsinin ədalətsiz olmağı bu əvvəldən də məlumdur. Yəni, siyasi fəaliyyəti ilə, daha çox ictimai fəaliyyəti ilə bağlıdır. Və indiki məhkəmədə və bugünkü mərhələdə də məlum oldu ki, həm də bu qeyri-qanunludur. Yəni, cinayət işində hətta bir saxtakarlıq varsa, əsaslı saxtakarlıq nəticəyə təsir edir. Artıq o iş ya istintaqə qaytarılmalıdır, ya bağlanmalıdır, axır ki, bir tədbir görülməlidir. Amma əvvəldən iştirak eləmişik, görürük ki, nə qədər burada qanunsuzluqlara yol verilib, nə qədər çatışmamazlıqlar var. İstintaq edə bilirsən ki, bilə-bilə Bakından eləmək üçün şeylə aparıb ki, tamamilə yerlə yeksan olur. Adi bir sübutu götürün də, şahid ifadəsini elan edirlər ki, güya bu adam ifadə verib, amma həmən şahid gəlir və deyir ki, mən 6 aydır təcridxanadayam və təcridxanadan heç vaxt mən çıxarılmamışam, sənədlər var, yəni təcridxana elə yer deyir ki, mən bu gün Koroğlu metrosunda idim, sabah Mərdəkəndə oğlum, orada elə dur. Əgər bu çıxarılırsa, hansı sənəd istəsindən çıxarılır. Belə bir sənəddə yoxdur. Bundan başqa da indi hüquqşünaslar kifayət qədər rəhsizləndirdilər, dedilər. Hər halda gözləyək, məhkəmənin sonunu gözləyək. Çünki həqiqətən də həddən artıq, yəni bu deyil də artıq. 320-dən artıq biz hesab edirik, yəni 319 elə olunur, biz hesab edirik ki, arası 320-dən artıqdır siyasi məhbusların sayı. Amma bunun arasında eləsi var ki, artıq bu doğrudan da absurddur. Doğrudan da heç bir məntiqə sığmır, nəinki qanuna. Rıza bəyin də işi belə işlərdən biridir. Rıza bəy, insan hüquqlarının müdafiəsi kimi. Rıza bəy dedi ki, ürəyim ağrıyır, ürəyim hədsiz dərəcədə ağrılıdır. Və sual verirdi ki, həkimə gedirsən, dedi, həkim yoxdur orada. Nə eləmək olar hüquq müdafiəsi kimi? Demək, Tərənə xanım bilir, biz dəfələrlə bu barədə yazılı və şifahi müraciət eləmişik. Güya müayinə ediblər, bizə məlumat veriblər ki, kardioqramma olunub, dərmanlar hansıları ki, özləri çatdırırdılar, hansıları ki, evdən aparılıb, çatdırılıb. Bundan sonra yenə də o məsələ qalxıb, yenə müraciət eləmişik. Ambudsmanın da bu haqda məlumatı var, Ambudsman aparatından da orada olublar, aparatın. Rəhbərinin mavini özü orada olub, məlumat verir ki, hər halda müəyyən olunur. Bəli, onlar boyunlarına alırlar ki, həqiqətən də problem var Rıza bəyin ürəyində və hətta bir başqa problemlər də var. Bununla bağlı deyirlər ki, bizdə nə mümkündürsə, hansı müayinələr, hansı müalicələr mümkündürsə olunur. Hətta belə bir təklif edirlər ki, əgər bizim müalicələrə, bizim müayinələrə inanmırsa, hansısa mülki xəstəxanada onun öz hesabınıza müayinə də edə bilərsiniz. Bax belə, yəni ki, standart o sahədə hansı işlər görülürsə, müayinələr vaxtında olunmursa və yaxud saxlanma şəraiti ilə və yaxud işgəncələr ilə bağlı, həmən standart prosedurunu biz yerinə yetirmişik. Təşəkkür edirəm. Sağ olun. Buyurun. Sağ olun.